Qasımov 3-cü tur Elxan Məmmədovu məğlub edir. Çox maraqlıdır. Niyə belə çıxdı bu variasiya? Ayağından durmanız Azərbaycan. Dünya çempionatında 3-cü yer uğrunda Elmar Qasımovla qarşılaşırsınız və qalib olduqdan sonra Elmar Qasımov öz sevincini I am number one is Azərbaycan kəlmələri ilə bildirdi. Bu da bir mənalı qarşılanmadı tamaşaçılar tərəfindən. Maraqlı da öncədən aranızda hər hansı bir inciklik var idimi, yoxsa? İncilik yox idi aranızda. Sadəcə hər kəs kim olduğunu göstərir. Yəni, mən də qalib gəldim, mən kim olduğumu göstərdim. Hər kəs öz kim olduğunu göstərir. Yəni, mən belə cavab edərəm. Yəni, onda revanş aldı sizdən belə? Yəni, mən deyə bilmərəm, insanın için bilmək olmaz. Amma mən sözümü dedim, ondan sonra yəni, qarşılaşdım. Mən sözümü dedim orada və heç niyyətdən çıxmır. Münasibətlərə mənfi təsir göstərən bir şeydir. Yəni, mən onu düzgün saymıram. Yəni, kim olur olsun, gərək hamıya hörmətlə yanaşsın. Bəs indi Elmar Qasımovun məşqçisisiniz? Mən yığma komandanın məşqçisi. Çətin deyil sizə? Yəni, mən həmişə öz bildiyimi, yəni, başarımı yığma komanda vermişəm, yəni, bir kapitan kimi də həmişə öz bildiklərimi demişəm. Və indi də mən yığma komandanın məşqçiyəm. Yəni, mən sözümü deyirəm. Yəni, sözümü qəbul edən, mənim sözümdən bəhrələnir, qəbul etməyən. Özü bilər. Biz tamaşaçılar hər zaman döyüş səhnəsini görürük.